Berlində bir neçə saat sonra xüsusi Olimpiya Dünya Oyunlarının təntənəli açılışı başlayır və bu yarışda bizim ölkəmiz də təmsil olunur. Xüsusi müxbirimiz Günay Məmmədova indi oyunların keçirəcəyi arenanın önündədir və bizimlə birbaşa canlı bağlantıdadır. Günay, hər vaxtın xeyir olsun. Bu idman yarışı haqqında təfərrüatları bilmək istəyirik sizdən. Buyurun. Salam, hər vaxtınız xeyir. Ümumdünya xüsusi Olimpiya oyunları dünyanı başqa heç bir tədbirin birləşdirə bilməyəcəyi şəkildə birləşdirmək imkanı verir. Burada əlilliyi olan və olmayan insanlar, müxtəlif millətlərin, mədəniyyətlərin, siyasi baxışların və dinlərin nümayəndələri görüşür və idmanın gücü ilə mövcud qərəzləri dəf edə bilirlər. Bugün bir neçə saat sonra Berlində, arxamda gördüyünüz Olimpiya stadionunda dünya xüsusi Olimpiya oyunlarının açılış mərasimi olacaq, lakin gündəmdə daha çox şey var. Yunanistanın Afina şəhərində yandırıldıqdan və bir neçə şəhər və ölkədən keçən ümid alovu nəhayət ki Dünya Xüsusi Olimpiya oyunlarının stadionuna çatacaq. Alov Olimpiya stadionundakı açılış mərasiminə gələnə qədər o Berlindən bir daha keçəcək. Beləliklə, iyunun 17-sindən 25-nədək Almaniyanın Berlin şəhərində 26 idman növü üzrə yarışan təxminən 190 ölkədən 7000 xüsusi olimpiya idmançısı və vahid olimpiada tərəfdaşları iştirak edəcəklər. İdmançılara 3000-dən çox məşqçi və 20000 könüllü kömək edəcək. Azərbaycanın Olimpiya Komitəsinin atletika, badminton, basketbol, judo, bədii gimnastika, ağırlıq qaldırma, handbol, stolüstü tennis, üzgüçülük və voleybol idman növləri üzrə yığma komandalarından ibarət 72 nəfər nümayəndə heyəti bu mötəbər oyunlarda iştirak edəcək. Nümayəndə heyətinin böyük əksəriyyəti təhsil sisteminin tam orta inklüziv xüsusi yardımçı məktəb internatlarının fiziki tərbiyə müəllimləri şagirdlərindən ibarətdir. Berlin və ətraf şəhərlərdə yaşayan azərbaycanlılar da bugün Berlinə toplaşırlar. Onlar yarışlara canlı tamaşa eləyəcəklər və idmançılarımıza mənəvi dəstək olacaqlar. Mərasimdə dünya şöhrətli sənətçilərin ruhlandırıcı ifaları, çıxışlar və ölkələrini təmsil edən idmançıların paradı kimi rəsmi elementlər təqdim olunacaq. İdmançılarımıza uğurlar arzulayaraq sözü sizə ötürürəm. Buyurun, söz sizdə. Təşəkkür edirik, Günay.